Koronavirusun geniş yayıldığı bu vaxtda özümüzü bu virustan maksimum dərəcədə qorumalıyıq. Xüsusilə də qidalanmağımıza fikir verməklə. Çalışmalıyıq ki, karantin dövründə artıq çəki almayaq. Çünki artıq çəkili insanların bu virusa yoluxma ehtimalı bir qədər çoxdur. Qarın içi orqanlarda piylənmənin artdığı üçün qarın içi təzyiq çox yüksək olur. Nəticə itibarilə ağciyərlərin sıxılması və s. bunlar və ağciyərlərin genişlənmə qabiliyyəti zəiflədiyi üçün dediyim kimi ağciyər infeksiyalarını, ümumiyyətlə ağciyər infeksiyalarını burada yenə də COVID-19'u dilə gətirirsək, COVID-19'u da daha ağır keçirmiş olurlar. Həkim bu dönəmdə immunitetimizi yüksək tutmalı olduğumuzu dedi. Onun sözlərinə görə, piylənmə xəstəliyi olan insanlarda immunitet zəif olur. Bu insanlarda lokal olaraq digər xəstəlik orqan və sistemlərin qanla təchizatı pozulur. Bu birbaşa olaraq ayrı-ayrı orqanların və ümumilikdə bədənin immunitetinin aşağı düşməsinə səbəbiyyət verir. Ona görə də artıq çəki almamaqda fayda var. Həkim gün ərzində ən azı 2 litr suyun içilməsinin vacibliyini vurğuladı. Bu dəhşətli virusa yaxalanmamaq üçün karantin zamanı evdə qalarkən düzgün qidalanmaq və idman etmək lazımdır. Lalə Ülvi qızı, Həsən Ağadadaşov, Space.